Paris'te keçirilən yay olimpiya oyunlarının qalmaqallı açılış mərasimindən sonra Çin hökuməti Fransiyaya gedən idmançılarını rəsmən geri çağırıb. Çin Xarici İşlər Nazirliyi bu barədə bəyanat yayıb. Bildirilib ki, Çin dövləti və ölkənin bayrağı alçaqlığı təbliğ edən tədbirlərdə təmsil oluna bilməz. Pekin millinin bütün turnir cədvəllərindən və reytinqlərdən çıxarılmasını tələb edib. İlkin məlumata görə 422 idmançıdan yalnız 57 nəfər Parisdən mübarizə aparacaq. Qeyd edək ki, Pekinin bu qərarı Çin komandasının ilk olimpiya qızılını qazanmasından qısa müddət sonra elan edilib. Xarici İşlər Naziri Wang Yi brifingdə yay olimpiya oyunlarının açılış mərasimini bir zamanlar mövcud olmuş qüdrətli sivilizasiyanın tənəzzülünün sübutu adlandırıb.